Səhər-səhərdir, axşamdan da yağış yağıb, ot şehli, sulu. Bizim gözəlimiz də ot deyir. Niyə ot yiyirsən hə? Qurtbasar Azərbaycanın məxsus yerli it cinsidir. Onu qorumaq lazımdır, qorumalıyıq. Hamımızın borcudur. Bir Azərbaycanlı olaraq biz öz milli dəyərimizə, milli sərvətimizə, xəzinəmizə belə deyək, sahib çıxmalıyıq. O milli dəyərdən, milli sərvətdən biri də bildiyimiz kimi Qurtbasardır. O da bizim talanımızdır dostlar. Demək, bu qoca Aybalanın nəvəsinin oğludur. Oğlu Aybala Batırın nəvəsidir bu. Aybala Talan. Hal-hazırda 12 ayına keçib. May ayında 12 ay tamam olur. Elə videonun başlanğıcında gördüyünüz kimi itlərin ot yeməyi, nəyə görə ot yeyirlər, səbəbi nədir? Hərəmizin bir fikri var, hərəmizin bir ayrı fikir ayrılığımız var. Doğrusunu, düzünü kim bilsə yazar. Bilmiriksə öyrənək inşallah yazılardan baxaq, özümüzə nəticə çıxaraq inşallah. Talan, çək yürüm, çək oyun getdi. Hadi gözlərim, çək yürüm. Yaman getdi. Çək yürüm, gəl oynama. Ağzını suyunu üstümə çəkmə, gəl. Axşamdan da onsuz da yağıb selləmə, yağış. Üstümüz başımız sudur, gəl oynama. Egonun içini itirik. Ha dostlar, salam. Sabahınız xeyir olsun, hər birinizi xoş gördük. Kanalımıza xoş gəlibsiniz. Demək, bu günləri heyvana Talanı gətirmişik. Aybala Batırın oğlu Talan, anası da Mari'dir. Mari də Oskar'ın qızı. Babası da bunun Aybala Batır'dır. Aybalanın oğlu. Qoca Aybalanın oğlu. Dostlar, bax belə mənzərəni də göstərək sizə. Çin bizim heyvanımız inşallah bax buralarda otlayacaq bu yay. Allah hamının malına, mülkünə, ömrünə, ruzisinə bərəkət versin. Bəyəklər dediyim kimi suala da cavab verərsiniz, yazarsınız, biz də baxaq. Öyrənək Allahın köməyini. Ki itlər niyə ot yeyir, səbəbi nədir? O otun bu itə təsiri nədir? Ot itin orqanizminə nə qədər xeyri var, nə qədər faydası var da bax belə deyək. Küçük vaxtdan quzunun, qoyunun heyvanın içində böyüyəndə it də elə, belə deyək də elə, hər günü qoyunun içində keçirir. Qıraqda gün keçirməyə meyli olmur da, bax belə deyim, istəyi olmur. Çünki gözünü açandan o heyvanı görür. Ən doğrusu da quzunun çəpişin içində küçük vaxtdan yiyib böyüdürsən ki, biraz qoyun, ana qoyun ana keçir, biraz küçüyü iti vuran olur da, bu da məlum məsələdir. Öz balasını qorumaqdan ötürü, canını qorumaqdan ötürü da bax belə bir heyvanda belə bir duyğu var. Amma quzular onu bilmir. Quzular da bax bildiyim körpə olur, o qədər qanmır, bilmir. Elə günü saatı küçüklə keçirik. İtlə keçir də körpə küçüklə, bir aylıq küçüklə. Küçüyün elə günü quzu ilə çəpişlə keçir. Da böyüyəndə də elə heç qırağa getməyə, heç hara getməyə, heç başqa bir şeylə məşğul olmağa meyli olmur. Ancaq elə heyvanın içində olmağa çalışır. Artıq günortadır, yavaş-yavaş gedək evə. Günortadan sonra da ki biraz heyvan otunu ötürsün. Günortadan sonra da
talanı bağlayaq yerində qalsın. Ondan sonra görüm hansını baxıram, hansını gətirim heyvana. Həm hərrənsin, həm də ki bizim elə demək olar ki, bax buralar çaqqalı tülküsü çoxdur. Heyvanın da içində körpə çəpişlər olur. Çaqqal tülkü çəpiş tutmasın, ziyanlarımız olmasın inşallah. Elə demək olar ki, planım da odur. Günortaya kimi 1-2'si, günortadan sonra 1-2'si dəyişə heyvanı gətirək Allahın köməyi. Yaxşı, yaxşı, gəl qoyun, gəl görüm. Gəl görüm, gözəlim, gəl. Ha dostlar, demək bildiyimiz kimi qurtbasların da rəng standartı yoxdur. İstənilən bir rəngdə olmağı qaçılmazdır da, bax belə deyim. İstənilən bir rəngdə olmağı qaçılmazdır. Bu da bizim basarımızdır, Bərkutun qızı. Elçin qardaşın seleksiyasının nəticəsidir. Dişi küçükdür da, bax belə deyim, 18-19 aylıq hal-hazırda. Bu da bizlə indi qoyuna gəlir. Söhbət eləmişkən də belə bir mənzərəni də çəkim. Sizlərə görəsiz. Heyvan otardıqca elə bulançarın da sezonudur. Az yağ. Axşam yumurta ilə zadla bitər. Pişirərik. Ha dostlar, dediyim kimi qurtbasarın da rəng standartı yoxdur da. İstənilən bir rəngdə ola bilər. İstənilən bir rəngdə ola bilər. Günortaya kimi Aybala talanı gətirdik. Həm biraz gəzişdi elədi. Dediyim kimi burada da bax özünüz gördüyünüz kimi kol, basırıq, dağlıq, qayalıq yerdir. Çaqqalı tülküsü çoxdur. Tülküsü çaqqalı çoxdur. Canavar da var deyirlər, amma belə deyim də, elə də güclü görünməyi yoxdur. Tək olmasın. Heyvanın yanında itin olmağı yaxşıdır. Günortadan sonra da basarı gətirmişik. Basar da dediyim kimi Elçin qardaşın seleksiyasının nəticəsidir. Bərkutun qızı, anası da Bella. O da Quba, Şamaxı yaylaqlarından o vaxtı, küçük vaxtı gətirilib saxlanandı. Ha Basar, hardan gəlirsən nə? Nəyin dalına getmişdin ha? Eləmə, ağzını suyun üstümə çəkmə, gəl görək. Buralarda fızıldadı, keçə biləcəyim. Hara getdin ha? Herkes, hardan gəlirsən? Nəyin dalına getmişdin ha? Sonra bir qarın doğdu. Eləmə. Bir qarın doğdu, indi növbəti doğuşu da yəqin ki sütə gəlməyi də faizə düşər. Oynama, ağzını suyun üstüme çək. İki qızsın, bəsdir. Basar! Basar nəyinsə dalına
Getdi. Basar, basar, basar. Basar, basar, basar. Neyse iyi var, nerede? Elçi emir oldu. Basar, basar, basar. Ha basara. Ha dostlar, demek mənim itlərimin hamısı demək olar ki Aybala qanı var, Aybala xəttindəndir. Bir dənə bax bu basar fərqlidir də demək olar ki. Belə fərqlidir ki Elçin qardaşın yetirməsidir, yetirdiyi seleksiyasının nəticəsidir. O da ki bunun anasını, atasını belə deyək də küçük vaxtından gətirib saxlayıb. Onun da atasının hardasa 4 ya 5 yaşı olmalıdır. Anası da keçən yay öldü. Hə, bax elə. Hə, bu da küçük vaxtından Balabatır yanında böyüyüb. Bütün tülkünün çaqqalını yesin, hamısını bilir. Bu tərəfdə də çaqqal tülkü çoxdur. İyi bunları demək olar ki dəli eləyir axşama kimi. Oraya qaç, buraya qaç. Hə, bax elə. Bizim bu yerli itlərin basarların demək olar ki əvəzi heç arada yoxdur. Hə, bax bu da qulançardır, yığaq. Axşam yumurta ilə pişirərik. Hə, bax elə. Videomuzu da sonlandırmaq istəyirəm. Allahın köməyi ilə yeni videolarla görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Allah'a emanet olun.